Zubir'e derinde götürme. Ayu Zubir'le birebirdi. Ciza gol! Radon Ciza! 58. dakikada Galatasaray beraberleştirir. Zubir mübareze tuttu Ayu'yla. Topu Ciza'ya saklayır ve Albanyalı futbolcunun Karabağ formasında ikinci golü. Bu iki gol arasında en önemlisi de elbette ki bu gol. Ciza ilk topunu öten mevsimin sonuncu karşılaşmasında Turan'la oyunda geçirmişti. Regup kapısından Karabağ formasında ve 59. dakikada rahat herhalde bir kadar nefes almamıza şerait yaradır. Zubir burada mübarizan uttu. Ayı uğursuz oynadı. Cica'nın zərbəsi ise karşı alınmazdı. O kadar kuvvetli ve dəqiq vurdu ki Dali Kulingin hiç xəbəri olmadı az qala bu topdan. 1-1 dəyişini yazılan Arkan Qarabağ. Hesabı bərabərləşdirib, aslında ustalıq deyərkən, fərdi keyfiyyət deyərkən bunlar nəzər. Bu görüşlərdə Qarabağ bu stadionda qalib gələ bilməyib, amma bugün bir ilk yaşana bilər. Abdullah Zubir önündə bir futbolçu var. Zubir sıyrıldı. Zubirin ötürməsi. Üçüncü gol gəlsin və bayraq qalxıb. Təəssüf ki, bayraq qalxıb, amma hər hansı bir şübhəli məqam varsa buna var da baxılacaq. Bəli, gol qeydə alınır. Qeyd etdiyim kimi həmin Epsonun təkrarına baxdıqdan sonra göründü ki Cica eyni xətt üzərindədir və Lincoln komandasının qapısından 3-cü qolu Redon Cica keçirir. Qarabağ 3, Lincoln 0. Albaniyalı VAR hakimlərinə bravo. Toral Bayramov solcandı topu qəbul edir. Toralın ötürməsi qapı qarşısında başlı qapıya doğru zərbə və gol! Ciza, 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 Ciza! Redon Ciza! 2-1 Bir daha epizodun təkrarını izləyək. Qapı qarşısında ötürmə və Ciza! Toral Bayramov ötürməsi başla. Qavalı rəqib müdafiəçini və topu altılığa göndərdi və Qarabağ 1-2 uçur, amma hələ oyunda 74-cü dəqiqədə çox şey dəyişə bilər. Amidu Keita, Keita, Keita keçdi ona bir futbolçu. Keita qapı qarşısına ötürmə. İkinci gol! İkinci gol! İkinci gol! Qarabağ hesabı bərabərləşdirir. İkinci gol! Boşuna hesab 2-2 olur. 0-2-dən 2-2 edir Qarabağ hesabı. Amidu Keita mükemmel oynadı ve Redon Ciza 2-2. Redon Ciza.